Salam değerli izleyiciler, size bugün Zabrat kəsəbəsində 148 sayılı avtobus yoluna 150 metr məsafədə olan ucuz qiymətə bu həyət evini təqdim eləmək istəyirəm. Evin qiyməti cəmi 45 min manatdır. Ev haqqında bütün məlumatları dinləmək istəyirsinizsə videomun sonunda izləyin. Ətraflı məlumatı sizə təqdim edəcəm. Ev 1,5 sotda yerdən 5 taş kürsüdə tikilib. 3 otaq 100 kvadrat həyət evidir. Ev yeni təmirdən çıxmış evdir. Sadəcə təmizlik işləri tezliklə aparılacaq. Müştərimizə tam hazır vəziyyətdə təhvil veriləcək. 71 saylı orta məktəb evin yaxınlığında yerləşir. Market, uşaq bağçası. Buradan Koroğlu'ya cəmi 15 dəqiqəlik yol. Evdə kanalizasiya xətti mərkəzidir. Yəni şambo yoxdur. Hər tərəfi yaşayış sahəsidir. Bu evin zalıdır. Ev 4 tərəfdən də qoşadaşla tikilmiş evdir. İstilik sistemi kombidir. Kombi xəttləri çəkilib hazır. Bu evin mətbəxidir. Bayaq da qeyd etdiyim kimi evdə təmizlik işləri aparılacaq bir neçə günə. Tam hazır vəziyyətdə sizə təhvil verəcəyik evi. Evin polları laklanıb, aboyları vurulub. Bu evin sanuzelidir. Bu isə evin yataq otağıdır. Yataq otaqları normal ölçüdədir, çox da balaca deyil. Tikinti zamanı çox keyfiyyətli materiallarla tikilmiş evdir. Evin bir növrəsi var. Bir daha qeyd edirəm. Qiyməti cəmi 45 min manatdır. Real alıcı olsa qiymətə də razılaşmaq mümkündür. Videomu sonunda izlədiyiniz üçün təşəkkür edirəm.